Salam hörmətli YouTube kanalı izleyicilerim. Kanalımıza hoş gelmişsiniz. Kanalımızı izlemeyi ve bize abone olmayı unutmayın. Abşeron rayonu Məhəmmədli qəsəbəsində şokolad fabrikin yaxınlığında yerleşen 2,2 sot torpaq sahəsində 3 otaqlı həyət evi aşağı çıxıb evin arxa tərəfinə dairəvi şəkildə fırlamaq mümkündür. Həyət tam etdaşdan döşənmişdir. Gördüyünüz kimi çok keyfiyyatlı tikilmiştir. Tikinti zamanı bahalı materiallardan istifadə olunmuştur. Əkin üçün yer qoyulub, suyu, qazı, işığı daim edir. Yaxınlığında 217 nömrəli marşrut keçir. Məktəb bağça yaxınlıqdadır. Evin sənədləri torpağın və evin kupçasıdır. Paket kupçadır. İpotekaya da yararlıdır. 4 taşın üstünde dikilmiştir evin balkonu. Evin içerisine geçeyim. Koridor. Sağda mutfak yerleşir. Solda bir yatak otağıdır. Evi görmek isteyen kişiler bizimle əlaqə saxlasın. Kupçalı evdir. Akşam çağı olduğuna göre tam şekilde çekiliş etmeyi olmur. Təcili satılır yalacı. İndirim olunacaktır. 95 kvadrat metreden ibarətdir. Təcili satılır. Qiymət 65 min manatdır. Kanalımdan gələn müştəriyə indirim edəcəm.